Son 8 ayda Azərbaycanın ümumi ticarət dövriyyəsi 19,7 milyard Birləşmiş Ştatlar dolları təşkil edib. Bu məbləğin 6,8 milyardı idxal, 12,8 milyard dolları isə ixracın payına düşüb. Nəticədə 6 milyard 16 milyon dollar müsbət saldo yaranıb. Bu barədə Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev gömrük orqanlarında aparılan islahatlar və nəticələr mövzusunda keçirilən tədbirdə məlumat verib. Komitə sədri bildirib ki, gömrük işinin keyfiyyətinin artırılması, ölkəyə giriş-çıxışları asanlaşdırmaq və yük daşımalarında ləngimələri aradan qaldırmaq üçün bir sıra kadr və struktur islahatları həyata keçirilib. Səfər Mehdiyev qeyd edib ki, bu il sərhəd keçid məntəqələrində, hava nəqliyyatında, baş gömrük idarəsində, sənişinlərin hərəkətində rekord göstərici qeydə alınıb. Sərhəd keçid məntəqələrində hər ay təxminən 1 milyon 500 min insana xidmət göstərilib. Keçid məntəqələrində sıxlığın aradan qaldırılması istiqamətində yeni layihələr hazırlanır. Son dövrlərdə sınıq körpüdəki olan sıxlığın aradan qaldırılması ilə bağlı və orada ticarətin daha da asanlaşdırılması istiqamətində Avropa İttifaqı ilə başlatdığımız layihə çərçivəsində orada yeni ticarətin asanlaşdırılması mərkəzi tikilir və bu ayın sonlarında həmin mərkəz istifadə veriləcək. Bu mərkəz istifadə verildikdən sonra Qırmızı Körpü keçid məntəqəsində olan yük nəqliyyat vasitələrinin sıxlığının müşahidə olunması istiqamətində və yüklərin rəsmiləşdirilməsində yeni bir model gətiriləcək və burada da hesab edirik ki, həmin keçid məntəqəsindəki sıxlıqlar ortadan qaldırılacaqdır. Komitə sədri ölkənin ixrac potensialının artırılması və idxalda şəffaflığın tam təmin olunması məqsədi ilə iki beynəlxalq konvensiyaya qoşulmaq istiqamətində işlərin aparıldığını bildirib. Onun sözlərinə görə Azərbaycan bu konvensiyalar qoşulmaqla Made in Azərbaycan brendi altında məhsulları sərbəst şəkildə Avropanın bir çox ölkələrinə çıxarmaq imkanı əldə edəcək. Səfər Mehdiyev yaşıl dəhlizin təkmilləşdirilməsi və elektronlaşdırılması istiqamətində görülən işlərdən də danışıb. Türkiyə, Gürcüstan, Ukrayna və İran ilə bağlanmış sazişlər nəticəsində qabaqcadan ilkin məlumatların ötürülməsi sistemi risklərin idarə edilməsinə təkan verib, demək olar ki, bugünə qədər 1500-ün üzərində sahibkarlarla görüş keçirilmiş və yaşıl dəhlizin üstünlükləri onlara anlatılmış və bu sahədə 60-a yaxın xarici iqtisadi fəaliyyət iştirakçılarının yaşıl dəhliz sistemindən yararlanma imkanları sağlanmışdır. Səfər Mehdiyev qeyd edib ki, bu il üçün dövlət büdcəsində Dövlət Gömrük Komitəsinə nəzərdə tutulan büdcə proqnozu 3 milyard 190 milyon manat təşkil edəcək. Artıq bu məbləğin 701 milyon manatı toplanaraq dövlət büdcəsinə köçürülüb. Orxan Mədəlov, Feyruz Rəhimov, CBC.